Bugünlər Gənclik metro stansiyasının keçidlərində Könlüm Keçir Qarabağını adlı foto sərgi açılıb. 6 ay müddətinə davam edəcək sərginin əsas məqsədi Şanlı Azərbaycan ordusunun 44 günlə qazandığı zəfər tarixindən, həmçinin 30 il doğma el-oba həsrəti ilə yanan Qarabağ və Şərqi Zəngəzur sakinlərinə həsr olunub. Hər birimizi bir könüldən min könülə Qarabağa, doğma Zəngəzurumuza bağlayacaq bu sərgidə Qarabağın tarixi, mədəniyyəti, sosial mədəni, sosial məişət həyatı ümumiyyətlə xüsusən də son 50-60 illik bir dövrünü əks etdirən nadir sənət əsərləri nümayiş olunur. Buradakı fotolar əsasən Milli Arxiv İdarəsindən alınmış fotolardır. Qarabağımızın mədəniyyətinə həsr olunmuş stendlərdə Qarabağ xalçaçılığı, atçılığı, xarı bülbülünü görə bilərik. Bundan əlavə olaraq əlbəttə ki, Qarabağın 70-80-ci illəri xüsusi mövzudur, mədəniyyətin inkişafında xüsusi bir dövrdür və bu dövr Ulu Öndər Heydər Əliyevin adı ilə bağlı olan bir dövrdür. Vaqifin məqbərəsinin açılması, Vaqif poeziya günlərinin möhtəşəm səhnələri və eyni zamanda Xan kəndinə açılan dəmir yolu ilə bağlı fotostendlər hər birisi bu sərgini izləyicilərində, ziyarətçilərində xüsusi ovqat yaradacağına əminik. Hər bir fotostendin aşağı hissəsində xüsusi QR kodlar yerləşdirilib. Bu QR kodlar isə mobil cihazlara yükləməklə əyani tanışlıqdan sonra hər bir sərgi ziyarətçisi bu metropoliteni tərk etdikdən sonra artıq onunla virtual tanışlığını evdə, iş şəraitində, ictimai nəqliyyatda rahatlıqla davam etdirə biləcək.